El bilir ki sən mənimsən, anam doğma vətənimsən. Ayrılarmı könül candan? Azərbaycan, Azərbaycan. Bəli, bu vətəni sevmək uşaqlıqdan başlayır. Ana laylasında, ilk deyilən nağılda, bayrağın rənglərini öyrəndiyimiz o saf günlərdə, uşaq torpağa addım atmağı öyrəndiyi kimi vətən sevgisini də ürəyində böyüdür. Uşaqlıqda öyrənilən vətən sevgisi illər keçdikcə məsuliyyətə, sonra isə fədakarlığa çevrilir. O sevgi böyüyür, güclənir və lazım gələndə insanı qorxmadan irəli aparır. O insan qəhrəman olur. Mirzəyev Nuran Akifoğlu kimi. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulan tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin müvafiq sərəncamlarına əsasən ölümündən sonra vətən uğrunda hərbi xidmətə görə, Cəbrailin azad olunmasına görə, Qubadlının azad olunmasına görə medalları ilə təltif edilmiş qəhrəman şəhidimiz Mirzəyev Nuran Akifoğlu kimi. Oğlana bax, baxışıyla Koroğlu, səngər boyu ana vətən gözləyir. Bir ona bax, aya qalxan yer oğlu, hər pərdəni ilmə-ilmə izləyir. Min dil açıb ürəklərin arzusu, həsrət yağır müəllimin gözündən. Bu igidlər sabah vətən ordusu, heç birinin xəbəri yox özündən. Azərbaycanın, atasının, anasının, elimizin mərd oğlu, qəhrəman oğlu Nuran. Nuran sükutun içində danışan bir addır. Adı çəkiləndə külək bir anlıq dayanır, bayraq isə daha uca dalğalanır. Nuran bu torpağın nəfəsidir, görünməz, amma hiss olunan. O getdiyi gündən bəri qayıtmadı, amma heç vaxt da bizdən ayrılmadı. Daşlarda izi, səmada duası, insanların baxışında qüruru qaldı. Bir ömür vətənə çevrildi, bir ad əbədiyyətə yazıldı. Nuran ölmədi, o vətənin özü oldu. Nuran anasının duası, atasının qüruru, bacısının ümidi idi. Gedərkən arxasına belə baxmadı. Çünki bilirdi ki, vətən arxada qoyulmaz. Addımlarını qorxu yox, inam müşayiət edirdi. Bir ömür arzunu bir anın içində vətənə, Azərbaycana bağladı. Özünü yox, torpağı düşündü. Adını yox, bayrağı seçdi. Vətəni seçdi. Azərbaycanı seçdi. Vətən üçün şəhid oldu qəhrəman qardaşımız Nuran. Müqəddəs ruhunun qarşısında baş əyirik Nuran. Anama deyin ağlamasın, atama deyin sızlamasın.